sizin otelde bir yoklama var, növbəti yoklama aparılacaqdır. Zəhmət olmasa, qaydalara uyğun olaraq satışa hazır olan kartların bir neçəsini və karantin otağını göstərəcəyik. Qoruyucu maskadan istifadə olunmalıdır. Gördüyünüz kimi bu otaqda bu vasitələr var. Eynək, maska, bone və ayağa taxmaq üçün batillər və əlcəklər. Otel tam olaraq qaydalara uyğun fəaliyyət göstərməkdədir. Otel əməkdaşında hərarət və yaxud COVID əlamətləri aşkar olunarsa, ilk növbədə o qonaq təcrid olunur karantin otağına. Bayaqları biz sizdən orada göstərmişdik sizə o otağı. Və onu belə deyək, bir otaqdan digər otağa yerləşdirmək və yaxud otel ərazisində mekanlaşdırmaq üçün otelin xüsusi nümayəndəsi bu dəsti geyinərək o qonağı müşahidə edir. Bu dəst onun üçün otelin qeydiyyat şöbəsində, qeydiyyat masasında saxlanılmaqdadır.